Məni İbrahiməm. Sənə Abşeron Enerjıq qardaşob Adana Tamorta məktəbin məzunu. Bu il qəbul imtahanında keçilən 4-cü ixtisas qrupu üzrə 694.1 bal topladım. Səhsimim Azərbaycan Tibb Universitetində tibb ixtisasında ürək damarçıraq istəyirəm. Sə başçılıqdan bu istəyim var idi, ə, amma həmçinin mənim bacarımın həkim olduğuna görə onlar da ə, həyat yolunu görüb biraz həvəsəndim ə e, təbi ki, hesbül uğura əziyyətsiz ərsiyə şey gəlmir. E, mən də bu uğura çatmaq üçün böyə əziyyətlər çəkdim, amma onu deyə bilərəm ki, məncə hər şey yar-bayarı bir tələbənin bazasından da asıldı, aşağı siniflərdə öyrəndiyim məlumatları necə qavradığımdan da asıldı. Mən də aşağı siniflərdən əslində yaxşı oxumuşdum. Onun üçün e, nə qədər əziyyət çəksəm də, bir o qədər rahat oldu mənim üçün qavramaq. Buraxılış imtahanında 290.9 tamam, bal toplayandan sonra mən də daha da əmin oldum ki, blok imtahanında da çox yaxşı nəticə göstərərək böyünəci göstərə bilərəm. Ya yəni, ona görə əsl gözlənti böyük idi məndən bəyin. Özümən bir o qədər dəstəmad məhdudiyyətlər vermədim. Əyləncəmlə yanaşı və sosial şəbəkələrdə istifadə edərək, e, məncə yəni hər bir tələbə də özünə ərsərlə boya bilirsə, bunlara yanaş etməkdə əksinə faydası ola bilər. E, İdmanla məşğul olurdum, basketbol və bəzi ağırlıq məşqləri ilə, e, kitab oxuyurdum, film izləirdim belə boş vaxtlarımı bəzi sosial işlərə də sərf eləyirdim. Hədirəb şən uğurlu olmaq istəyirsə, əslində bazaları yaxşı olmalıdır və ə, məncə bir o qədər də son illəri daha çox çalışmalıdılar. Yəni, və yenə dediyim kimi özlərindən o qədər də məhdudiyyət qoymasalar də onlar məncə, çünki əgər ancaq dərs oxumaqla məşğul olsalar, bəlkə də onlar geriyə gedərlər, nəinki irəli edərlər. Öz əyləncələrinə də vaxt ayırsınlar. Ə, amma hər halda bəli, biraz əziyyət də çə çəkmək lazımdır. Ə, dərsə vicdanla yanaşma olmaz və sınaq imtahanlarında da daim iştirak edib özlərini yoxlamalıdılar. Hər bir insan özünü digər bir sahələrdə də yoxlamalıdır. Məsələn, incə sənət və yaxud idman sahəsində də uğur, uğur qazanmaq olar. Yəni o sahələrdə özünü kəşf etməmiş, sadəcə elm sahəsində uğurlu deyildiyə belə bir addım atmaq o qədər də doğru deyil. Həçdən əvvəl birinci mənzərələrindən fikirləşməlidilər. Ən çox da onların ailəsi məncə onlarla yani necə deyək oturub bəlkə danışmalydılar bu haqqdakı. Ola bilər burda oğrulu deyil, bəlkə başqa yerdə özünü kəşf edə bilər və hətta daha da oğurlu ola bilər. Ki ailələrdə çoxu sadəcə o fikirdə ki, bir uşaq sadəcə oxumaqla qabağa gedə bilər və oxumaqla öz həyat yolunu qura bilər. Məncə elə deyil. Çünki indiyisən görmüşük nə qədər idmançılar və ya dincəsən nə məşğul olan məşhur insanlar olur öz hərf yoluna qədər uğurlu olur ki, bəlkə də elimlə məşğul olan insanlar o qədər uğurla qura bilmir. Dəyərdim ki, universitet başlasın. O ayaq biraz maraqlıdır da mən yeməyəm orada. Ona görə amma əslində təhsilim o qədər pis keçmir. O qədər oxuduqdan sonra biraz istirahət lazım olur insana. E, Azərbaycan Tibb Universitetində təhsilimi bitirdikdən sonra e, magistr bizə rezidentura deyilir. Orda xariçdə təhsil almaq istəyirəm ə əsas ölkə olaraq da Almaniya, elə bunun da stimul verən bazarların, ki, bazarlarında orada işləyir. Avropada təhsilimi inkişaf elətdirib, vətənimə qayıdıb öz peşəmdə uğur qazanmaq istəyirəm, həmçində öz ətrafıma, ə, öz vətəndaşlarıma, dövlətimə xeyir vermək istəyirəm. İbrahim Ədalət Əliyev oğlu, oğlum Səman İbrahimli Dəbə Universitetinə 4-cü qrupa imtahan verib. Seçimi özünün seçimidir. Yəni valideyn olaraq bizim yönətməmiz olmuyor, həkimdir. Bacılarından təsiri ola bilər, onların həyat tərzi ola bilər. Amma özü çalışqan uşaqdır, sözsüz, o da qürur verir, o çalışqandır. Bir tələbənin uğur qazanması üçün üç əsas şərt var: məktəb, valideyn və şagirdin özü. Və hər bir valideynə də mən arzulayaram sözsüz ki, bizim yaşadığımız hisslər onlarda qismət olsun. Nə hiss edirsən? Demə, mən bir ata olaraq Çəkdim aziyyətinin bəhrəsini görürəm. Həqiqətən onu yaşamaqla hiss etmək lazımdır. Hər bir valideyn arzulayır onun. Həkimlər nəpas? Bəli, ayrıca üç həkim atası olmaq da ayrı bir hissdir. Sıxmaqdan çox onlara sərbəstlik vermək, düzgün izahat vermək lazımdır. Öz sevdiyi ixtisas olsun. Yəni seçim baxımdan gəlməlidir. Sözsüz ki, istiqamət müəyyən qədər istiqamətlər də olur.